Kətə festivalında Muxtar Respublikanın rayonlarından və Naxçıvan şəhərindən 200-ə yaxın kətə bişirən, o cümlədən təsərrüfat subyekti iştirak edəcək. Festivalda ən dadlı kətə nominasiyası üzrə müsabiqə təşkil ediləcək. Hazırlanan kətələr görünüşü, çeşid müxtəlifliyi və dadına görə münsiflər heyəti tərəfindən qiymətləndiriləcək. Qeyd edək ki, hər il Naxçıvan Qala Tarix Memarlıq Muzey Kompleksində təşkil edilən Göyçə, Arıçılıq Məhsulları Bal, Milli Geyimlər Festivalı, Ailə Təsərrüfat Məhsulları Festivalı və Kətə kimi festivallara çox sayda turist də qatılır.